Sahəni biznes kimi götürsək, sözsüz ki, ali məktəbi qutarandan sonra yavaş-yavaş beynimizə düşdü. Amma kitaba sevgi sözsüz ki, lap uşaq vaxtlarından olub da. Bizim ilk oyuncaqlarımız kitab olub. Özümdən yaşca böyük iki bacı qardaşım vardı. Onlar ümumiyyətlə 7 uşaq olmuşuq. 7 uşağın 6-sı ali məktəbi bitirib. Özü də kasıb ailədən olmuşuq. Sovetin dövründə ali məktəbi girmək hələm-hələm asan deyildi. Dondurma üçün verilən pula da, kirəşki üçün verilən pula da kitab alardıq. Kitaba sevgi sözsüz ki, var ki, kitab ən yaxın dostdur. Var ki, nəticədə də biz elə bir ki, sadəcə dolanışıq sarıdan, məsələn, sənət sarıdan, məsələn, görəndə ki, məsələn, müəllim 3 dəfə orta məktəbin müəllimliyindən vazgeçmişəm. Halbuki müəllimlikdə gözəl peşə tanımıram mən. Müəllimlik üçün bugün də sinə gedirəm. Şagirdlərim, hətta tələbələrim də olub ki, hamısı da deyilər ki, müəllim, çox böyük səhv eləmişsiniz, çox böyük hətta günah eləmişsiniz ki, məktəbdən getmişsiniz. Amma bir növ kitabların içində olmağın özü də elə müəllimlik kimi bir şeydir. Təzə kitablar alıb satmağı hamı bacarar. Məsələn, təzə kitab çıxdı, qoydun, gedəcək. Amma zər qədrin zərgər bilər söhbətidir. Mən təkcə kitab satan deyiləm, həm də kitab oxuyanıyam. Kitabın qədrin bilənəm, kitabın dərdindən öləməm. Belə deyək də. Elə gözəl kitablar olur ki, ya onları 1000 kitabın içindən əliyib seçmək lazımdır. Bu sarıdan, mən hətta qazan sarıdan da yox, məhz o nadir kitabları qoruyub, saxlayıb, nəsillər ötürmək, çörəyi çörəkçiyə çatdırmaq səbəbindən köhnə kitablarla uğraşmışam, köhnə kitablara daha çox önəm vermişəm. Düzdürsə, təzə kitablarımız da var, onların içində də çox gözəllərini, vaciblərini seçirəm, təklif edirəm. Amma köhnə kitablar, elə kitablar var ki, məndən yaşlıdır. Baxıram və yaxud da elə kitab var ki, məsələn, 4-cü sinifdə oxuyanda oxumuşam, deyirəm, görəndə elə bir doğma dostumu görürəm ki, məsələn, sinəmə sıxıram. Belə, köhnə kitabların bilgisi olduğundan ola bilsin ki, ona görə. Yoxsa, məsələn, bu saat nəşriyyatlar var ki, o nəşriyyatlarla mən heç cür onlarla özümü müqayisə edə bilmərəm. Həm satışlarda nə qədər sinəmə döysəm də ki, ucuz satıram, çalışıram, ən ucuz olsun. Mənim brendim, mənim bayrağım əlimdə tutalqaç kimi tutmuşam ki, əsas çalışıram maksimum indiki dövrümüzə, güzəranımıza uyğun qiymətlər olsun. Amma yeni kitablarda nəşriyyatla özümü rəqabət apara bilmərəm. Onlar elə başa gələn qiymətə versələr, mən onlardan baha satmalı olacaq. Amma köhnə kitabları ucuz alıb, ucuz satırıq. Bəzən də bu saat elə dövrdür ki, kompüterizasiya dövrüdür. Ona görə informatik texnologiyalar dövrüdür. Görsən ki, bir çox ailələrdə bizim dövrümüzdə kimi, zamanında mənim özümdə 8000-dən çox evimdə kitabım olub. İndi 1200-1500 arası olar. Çünki sistematik olaraq, məsələn, oxuduğum kitabların içində də, məsələn, kitab aparıram, kitab gətirirəm. Elə dünən evə 4 dənə kitab aparmışam, məsələn də. 3 dənə kitabı qaytarmışam. Olur, məsələn, bir gecəyə nəsə oxuyursan, istifadə edirsən, qaytarsan. Bu da belə informasiyanın çoxsunu internetdən də götürmək olur da, düzdür? Hə. Amma köhnə kitablara sevgi qalır. Və o sevgidən ola bilsin ki, həm başlamışam belə, ancaq daha çox köhnə kitablarını işləməyə. Mənim üçün bu işdə 2 problem var. Birinci, insanların özlərinin müxtəlifliyi, onları yola vermək çox çətin olur. Hər cür, hər tipdə insan olur. Hətta mən zarafatyana deyirəm ki, 10 tipdə adamdır. Bu 10 tipdə adamın 10 nəfər gəlirsə, biri mütləq dahidir. Çünki bura kitab oxumağa gələn, hələm-hələm adam kitab oxumur da. Kitab oxumağa gələn demək həvəsi, o piləkənlərlə ki, düşür, əziyyət verib, düşür. Bu nə isə axtarmağa, nə isə tapmağa gəlir. O dahiyə, dahinin qulluğunda durmalıyıq, nazı ilə oynamalıyıq. Ona xidmət eləməliyik. O birilərinə də xidmət eləməliyik. Ya sadəcə bunun xüsusi qulluğunda durmalıyıq, məsələn. Yerdə qalan 8 nəfər normal adamlardır. Gəldi, getdi, istədiyini aldı, hə, yox, çıxdı, getdi. Bir nəfər mütləq başımız ağrıdır. Elə vaxt olur, məsələn ki, burada olub hətta polis də müdaxil edib. Məsələn, səhərdən gəlib axşama qədər, məsələn, kitabı götürür, məsələn, seçib, bu qədər kitab seçib, deyib ki, ən ucusu da, burada 10 qəpik, 20 qəpik, hə. Deyirəm, bunlar, burada 2 manatlıqlar da var. Gedib 2 manatlıqları seçib, axşam deyib ki, bu boyda kitaba deyib ki, 2 manat verim. Demək, 8-9 saat bizim başımız ağrıdıb, məsələn, beləsi də olur da.
Birinci insanlarla ünsiyyət çox çətindir. İkinci də ki, doğrudan da dövrümüzdə biraz dolanışıq tərzi zəif olduğundan insanları qınamaq olmur. Məsələn, tələbəyə nə deyə bilərsən ki, tələbə 10 manat bir kitaba pul verib, atası məsələn ona pul verir 100 manat, 100 manatı yeməyə versin, oturub məsələn dostu ilə bir kafedə kofe içsin, yoxsa özünə bir kitab alsın, nə bilim, nəsə paltar alsın, yoxsa kitab alsın. Amma belə qəribə bir dövrdəyik. Bir də çatışmazlıq bundadır. İnsanların maaşı doğrudan da istəsək də, istəməsək də azdır. Mənim yadıma gəlir ki, Şahbaz Xudoğlu bir dəfə bir yerdə çıxış eləyəndə qayıtmışdı ki, niyə Avropada məsələn 10 manata, 20 manata, 30 manata kitab olur, bizdə olmasın? Düzdür, bizdə indi həmin o dəyərdə kitablarımız var. Amma ən azından 10-15 dəfə, ən azından 10-15 dəfə maaş bizdən yüksək, hələ həyat səviyyəsindən danışmırıq da. Həyat səviyyəsi bizdən yüksək olan, maaşı bizdən yüksək olan əlbəttə məsələn 5000 dollar aylıq məvacib alan insan əlbəttə sənə 10 dollar verib kitabını alacaq. Amma bizdə 5000 deyil axı. Elə hər kişi evə 500 manat da gətirmir heç. Bu iki səmt, insanlarla ünsiyyət, bir də ki, kasadçılıq, kasıbçılıq sarıdan. Yəni istədiyimiz kimi məsələn istədiyimiz kitabları alıb gətirə bilmirik. Hətta İnsanlar da evlərdən kitab gətirəndə bəzən görürsən ki, deyir, nə danışırsan? Məsələn, deyirəm ki, 50 manat verəcəm bu 100 kitabıva. Deyir, nə danışırsan? Buna bir maşın pul vermişik. Bir maşının pulu gedib. Sovetin dövründə elə idi. Və insanlara bir növ o köhnə təfəkkürlə, köhnə kriteriya ilə yanaşırlar deyənə. Biz onları bəzən inandıra bilmirik. Hətta hirsli-hirsli də çıxıb gedirlər. Ki, sən dolamsan bizi, yoxsa nədir, bu nə deməkdir məsələn? Mən sənə 100 dənə kitaba 50 manat verirsən mənə. Amma özüm deyəndə ki, baxın 10 qəpiyə, 20 qəpiyə kitablarım da var. O gətirilən kitabların içindən bu yaxınlarda heç ad çəkməyim. Bir çox hörmətli bir yüksək Çinli məmurun özünün seçib ayırdığı bəyənmədiyi kitablara göstərdilər mənə ki, bəs bunları satır. Baxdım, 15-20 dənə xoşuma gələn kitablar var idi. Yüksək Çinli məmurdu. Və mən dedim ki, bunlara bir 30-40 dənə kitaba 100 manat verə bilərəm. Qalanları mənə lazım deyil də. Daş atıb baş yardı ki, sən nə danışırsan? 500 manat Allah xeyir versin. Hə, bunları götür dedim, o qardaşa deyin ki, ona kitab lazımdırsa. Hə, 500 dənə kitab var da burada. 5000 dənəsini hədiyyə edirəm ona. Mənim pulum az olsa da, pulum demək zəif olsa da, özümü kitab milyonçusu sayıram. Ən azı bir otaqda olsa kitablarım var da. Yəni, kitabın da bilgisi mənəm də, bu bazarda bu gedəcək. Baxmayın da, mənəvi dəyər olsa da, maddi dəyərlə onun qiyməti ölçülür. İndi bu sarıdan hər kəs öz işinin ustasıdır. Belə bir şey deyim, kitab işinə görə mən heç vaxt özümü peşman sayamamışam. Sadəcə olaraq, ola bilsin ki, hərdən zarafatiyana yenə deyirəm ki, qarpız satsaydım, kartof satsaydım, gəlirim 1-5 artıq olardı, 10 qat, 20 qat artıq olardı. Sadəcə olaraq kitablar arasında, köhnə dostlar arasında olduğum kimiyəm, qəribə bir hissiyyat var da. Peşmançılıq hissi övladlarımı haradasa belə maddi durumunu, məsələn, yaxşılaşdıra bilməməyimdən irəli gəlir. Təsəvvürün ki, 56 yaşım var, hələ də evim yoxdur. İndi kitabçılıq, məsələn, əgər filan qədər kitabım var, o demək deyil ki, məsələn, onu maddi dəyərə çevirib ev almalısan, düzdürmü? Hə, amma onu alan gərəkdir də. Hətta biraz da bu boyda Azərbaycanda elə bilməyin. Məsələn, bu saat düzdür, təbliğ olunur televizyonda da, orada da bura təbliğ olunur. Oxuyanlarımız çox azdır. Bir də belə deyək də, soruşublar ki, səsin sürəti nəyə bərabərdir? Hə, belə
O da qayıdıb ki, bilmirəm, yadımdan çıxıb belə falan. Başlayıblar görüşməyə ki, adı qoymusan dünya şöhrətli alim, səsin sürətini bilmirsən. Onu istənilən bir orta məktəb şagirdi də bilir. Deyir, bəs dediyinizdir. Mən beynimi istənilən sorğu kitabçasında açıb baxa bilib öyrənəcəyimiz bilgilərlə niyə doldurmalıyam ki? Mən əgər beynimi gərəksiz faktlarla doldursam, analitik düşüncəm sıfıra inər ki. Mən özüm elə-belə onun fikrinə açıqlıq gətirirəm ki, biz lazım olanı, məsələn, düsturu bildim, mahiyyəti bildim, mənə yetər. Nə nədən doğur, nə nədən ibarətdir. Yoxsa ki, doğrudan da şeir, məsələn, zamanında olub ki, mən bütöv drama əzbər bilmişim. Yüzlərlə yox, bəlkə, hətta yüzlərlə, minə yaxın şeir əzbər bilmişəm. İndi öz şeirlərimi əzbər bilmirəm. O da ona görə yox ki, mənim yaddaşım köhnəlib. Sadəcə ona görə ki, hətta artıq mən o həddə çatmışam ki, belə deyək də, oxuduqlarımda da. Oxuduqlarımı öz yazdığım kimi sayıram. Elə biləm ki, məsələn, Tolstoy oxuyanda elə biləm ki, özümüşüm. Kartasarı oxuyuram, elə biləm ki, mənim. Hessen oxuyuram, elə biləm özüm yar. Öz yazdıqlarımda. Söhbət edirəm artıq onlarla. Elm də belə olmalı istər. Hətta mən istənilən adama deyirəm, Quranı oxuyanda belə Allahın verdiyi tərəzidir. Tərəzdə çəkə-çəkə oxuyun. Xurafatçasına hər şeyi görməzə, bilməzə, duymazə, məsələn, həqiqət kimi qəbul edib, sonunda, məsələn, qara gürüşçü ola bilərsən. Hərfi mənada, həqiqəti hərfi mənada başa düşməzlər. Məsələn, belə deyək də, deyir Allah öz uca ədalət taxtında oturub, avtomatik insanın beynindən keçir taxt. Demək, Allah ya taxtadan, ya dəmirdən bir taxtda oturub da, elə deyil yəni ki. Bu simbolik sözlər yalnız həqiqətə işarədir. Bunu həqiqətə işarəni mahiyyətdən seçməyi bacarmaqdır. Kötükdən seçməyi bacarmaq elə bu deməkdir. Yəni, o sözün hərfi və batini mənası var da. İndi qayıdaq yenə olur ki, mən ümumiyyətlə peşman olmamışam. Peşmançılığım onda ola bilər ki, peşmançılıq yox, bir növ belə deyək də. Mənim qarşımda tam etiraf edeyim ki, əgər istifadə eləməyə bax, indiki ağlımla bir az dediyim də, indiki ağlımla istifadə eləsəydim, ən azı milyon belə 100, 200, 300 milyonum olardı. Hətta nə qədər çalıb çapsaydılar və ya talasaydılar belə. Çünki böyük şanslarım olub. Mən Rusiyada yaşadığım müddətdə də, elə burada yaşadığım müddətdə də əlimdə sonsuz imkanlar olub ki, istifadə edeyim. Sadəcə tanıyanlar bilir ki, ən azı 1000, 2000 nəfər mənə pul borcludur. Özüm sevdim yoxdur. Özdə az sınma yox, deyirəm, bəlkə 100 mindən çox, 200 min, 300 minə qədər mənə pul borcludurlar. Borclu deməyək də, belə deyək də. İnsan xeyirxahlıq eləyir öz adına. Haradasa hətta sənin imkanın olmalıdır ki, xeyirxahlıq eləyəsən. Amma biznesmen kimi yanaşmamışam da işlərimə. Elə öz adıma uyğun yanaşmışam ki, xan adıma uyğun yanaşmışam. Məsələn, dostum, məsələn, cimmə 100 manatım olub, dostum, məsələn, deyib ki, mənə təcili rayona getmək lazımdır, anam xəstə çıxardı, vermişəm. Misal üçün deyirəm, belə-belə. Nəticədə, indi amma belə bir şey var. O ana gəlib çatanda ki, sən artıq ailə sahibisən, övladları da bir tərəfə çıxartmalısan, baxma da 6 uşaq atasıyam hər halda. Onda biraz çətinlik başlayırsan, cilovu yığmağa ki, yox, mən hətta yaxşılığın özündə də əndazə gözləməlisin. Bir balaca biznesimi tam qura bilməməkdə, yəni kitabçılığımı yox, biznesimi qura bilməməkdə biraz peşmançılığım var. Adamı çox geri salır, yaxşılıq eləməyə imkanları bu çox qısıtlayır. Sözün doğrusu, mən Rusiyada, elə, Sovet İttifaqında, Azərbaycandan kənarda ən azı 11 ilə yaxın yaşamışam. Özdə ömrümün, enerjimin gür vaxtlarında. İstər bir, yəqin dövlət adamı ola bilərdim. Dövlət adamı ola bilərdim. İndi hətta dostlarla söhbət eləyəndə də deyilək ki, yaxşı ki olmamısan. Amma olanlara nə olub ki, Rusiyada, Ukraynada, Qazaxıstanda çox yüksək məqamlarda olan azərbaycanlılarımız az deyil ki. Harada sənin qədrini bilirlərsə. İkinci də ki, mən nə qədər azərbaycanlı türk olsam belə, tam etiraf edirəm ki, mənim mahiyyətim nə türklüyümdədir, nə azərbaycançılığımdadır. Təəssüf keçdiyim var, necə lazımdır. Mən türkəm, amma türkçü deyiləm. Yəni, mənim həqiqi mahiyyətim insanlığımdadır. İnsanlıq isə özünü Amerikada da göstərə bilər, Rusiyada da, Almanyada da, Yaponiyada da, məsələn, bir insan kimi, orada türk kimi qələm verəcəklər, amma mən orada insani mahiyyətimi yürüdəcəm orada da. Yəni, türklük, nə bilim, azərbaycançılıq söhbəti olmayacaq orada.
90-cı ildən bəri də, az qala 30 ildir də ki, kitab ticarəti ilə məşğulam. Universiteti, Bakı Dövlət Universitetinin filologiya fakültəsini qutaran bitirəndən sonra, hətta akademiyada dəvət elədi rəhmətlik Qasım Qasımzadə şəxsən özü dəvət elədi ki, gəl. Sənədlərimi də düzdüm, qoşdum, sonra özüm təzdən götürdüm ki, yox, deyəsən, təzdən 2 il aspirantura da oxu, nə kasıbçılığa imkan olmayacaq. Atam da hələ nə isə, o vaxt nəyə görəsə haqsız yerə tutulmuşdu atam da. Evdə biraz qıtlıq idi. Nə isə, demək, o qədər, məsələn, bu günə qədər 30 ilə yaxın kitab ticarətinə məşğul olsam da hələ də özümü tacir saymıram. O anlamda ki, baxırıq da, sağda, solda görürük ki, hamı çalışır baha satsın, malını baha satsın. Amma mən buna heç vaxt, məsələn, dönə-dönə olub ki, məsələn, dönə-dönə, min dəfələrlə olub ki, mən nəzərdə tutmuşam 4 manat, hətta kitab gətirib kitab satmağa ki, dayı, bu, məsələn, 5 dənə kitaba 5 manat verərsəm, baxıram ki, buna 10 manat da verərəm. Deyirəm, 6 verim, yoxsa 7. Deyirəm, mən 5 istəyirəm. Deyirəm, bəlkə 8 istəyirsən. Görürüm, gözün döyür, məsələn, çıxardıb deyirəm, 8 verim, 1 hə. Vermişəm, sevinə-sevinə gedib ki, oy, da, belə falan. Amma 10 da verə bilərdim, misal üçün deyirəm, də, su, nə, o, elə bir rəqəm deyirəm ki, misal üçün, də, həm onu xoş olsun, həm özümə xoş olsun. Burdan görürsən, mən də fikirləşirəm ki, bir razı idim, onu bu belə istəyir, amma artıq verirəm. Yəni ki, su istifadə halları məndə demək olar ki, olmayıb. Bax, belə özümə hesabat verirəm. Çünki bir dənə cümlə də deyim, insan öz gözündən düşməsin. Kimsə mənə deyə bilər ki, məsələn, ay, nə bilim, ucuz götürürsən, baxa götürürsən, falan edirsən, elə bilər. Amma hər sənətin özünün tərəzisi var. Belə ümumiyyətlə, insan mənəviyyatının da tərəzisi var. Hər kəs həqiqəti də özünün vicdanı ilə, düşüncəsi ilə çəkir həqiqəti. Məsələn, mənim üçün ola bilsin ki, həqiqət olan sənin üçün həqiqət olmaya bilər də. Bu öz yerində neçə dəfə olub ki, məsələn, bu dükanda olmuş hadisədir. Səhv eləmirəmsə, xanımın adını çəkməyim, yəqin ki, təsadüfən olsa görər. Çox gözəl, nəfis şəkildə tərtib olunmuş bir kitab vardı. 3-4 il kitab o qədər gözəl idi ki, kitab deyəsən, İllüstrirovna ensiklopediya meliorasiya. Meliorasiyanın illüstrativ ensiklopediyası, belə bir kitab idi, Rusiyada təşkil olunmuş. Çox gözəl şəkillərlə, çox gözəl, nəfis şəkildə kitabın özü gözəl idi də. Kitaba baxırdım neçə illər, son neçə illərdə baxırdım, qoyurdum ora, baxırdım, qoyurdum ora. Və günlərin bir günü, məsələn, kitaba baxdım, dedim ki, ha, səni də alan olmadı da. Bir qarmış qız kimi qaldım burada və baxdım, baxdım, səhərsi durmuşam çöldə. Bir də gördüm bir xarici maşından, çox bahalı bir maşından, bir gözəl bir xanım düşdü. Nazlana-nazlana gəldi, yaxınlaşdı ki, bəs xan xəzinəsi kitab evi olmalıdır burada. Dedim, buyuruz, xoş gəlmişsiniz, düş, elin aşağı. Dedi, mənə xan müəllim lazım, dedim, mənəm, buyuruz. Dedi, bəlkə sizdə olar, mənə deyiblər ki, bir tapsa, tapsa ancaq o tapa. Dedim, buyuruz. Soruşum, bəlkə oldu, dedi, bəs milyardçı, həmin kitabın adını çəkdi. Mən qayıtdım, ay xanım, neçə ildə o kitab sizi gözləyir, niyə gəlmirsiniz? Xanım qayıtdı ki, belə baxdı ki, başa düşmədim. Biraz da rus qəzikinə idi, rus dilli. Dedim, o kitab sizi neçə illərdir yolunuzu gözləyir, hələ gəlib çıxmırsınız. Amma artıq sevinəcək bu saat, gedək kitabı sevindirək. Dedi, doğrudan deyirsiniz. Dedim, düşün aşağı görək, düşdü. Kitabı uzatdım, necə sevindi. Mənim üçün də qəribədir ki, axşam baxmışam ki, səni heç kim almadı. Səhər də xanım gəldi və qayıtdı ki, neçə desiz alacam. Dedim, yox, nə danışsınız, mənim haqqım var onu satım. Bu kitab sizi gözləyirdi, o kitab sizin həsrətinizlə yaşayırdı, o kitabı hədiyə verirəm sizə. Mənim ondan pul... Yox, mənim imkanım var, narahat olmayın, belə, mən imkanlı ailədənəm, belə falan. Dedim, yox, xanım, o kitab başqa bir şeydir, o kitab sizin hədiyəvizlə. Dedi, onu da başqa bir kitab alım. Dedim, ürəyiniz nə istəyir, deyin, satdığım qiymətdə deyəcəm. Əlim uzatdı ki, bu kitabı istəyirəm, dedim, 5 manat. 5 manatını verirdi, amma o kitabı da hədiyə verdim, çıxdı getdi. Biri təsadüfüm bu, amma burada kitab işində mən çox gözəl insanlarla dostlaşmışam. Bəlkə də ən böyük qazançlarımdan biri insanlarla dostlaşmağımdır. Və məhz bu kitab işində hardasa, hardasa müəyyən yerlərdə, misal üçün, ola bir şey, məmur özbaşınalığıdır mı, nədir mi, orada gördüyüm çatışmaz cəhətləri kompensasiya edir. Yerini doldurur. Burada gördüyüm gözəl insanlar, gözəl tələbələr, gözəl şagirdlər. Çox gözəl insanlar görmüşəm və onların elə bəzən adına adamın könül quşu uçur. Yəni, biləndə ki, dünyada belə gözəl insanlar var, insan yaşamaq istəyir. Onlara xidməti həyatının mənası sayırsın. Sözünüzü həyatımı dəyişən, bütün düşüncəmi dəyişən fikirlərdən biri Lao Tzu-nun. Deyənlər bilmir. Bilənlər demir və yaxud da bunu başqa cür demir. Danışanlar bilmir, bilənlər danışmır. Və bu 4 söz, mən onun dərinliyinə varanda çox incə məktəblər var. Bir də Schopenhauerin
bilavasitə öz həyatıma uyğun olan bir fikri var. Deyir, öz xoşbəxtliyini nəhəng fundament üzərində qurma. Balaca bir fundament üzərində qur. Yəni, insan çalışır ki, fundamental şəkildə, bütün şəkildə, məsələn, hər tərəfli xoşbəxt olsun, alınmır. Bir dənə də öz fikrimi deyim, bu çox ayıb ki, Azərbaycan dilində gözəl səslənmir. Əgər inci məsəz onu rusca deyim, Azərbaycan tərcümə edeyim. Nada tolka to, što nada. I to, što nada, dast nam vse, što nada. Görürsünüz, sanki elə bir də nada, što sözlərin oyuncağıdır. Yalnız o şey lazımdır ki, lazımdır. Lazım olan bu şey də bizə lazım olan bütün başqa şeyləri özü dartıb gətirəcək. Bax, bu da öz fikrimdir ki, gəldiyim nəticədir. Həqiqətən, həyatda məqsədli şəkildə bilməlisən ki, bizə çox şey xoş gəlir. Bilməlisən ki, sənə ən vacib olan nədir və onun üzərinə getməlisən. Sənin problemin varsa, problemin üzərinə gedib onu həll eləməlisən. Amma bir şərtlə ki, o problemi biraz dərinləşdirməmək şərti ilə də. Problem deyil, məsəl olsun, qardaş, bu nədir? Bunu açaq, yozaq, məsələn də. Deyir, bir dənə ölümə çarə yoxdur da. Bir də hərdən öz oğluma dediyim sözlə deyim ki, deyirəm, sənin oğlun bütün dünyaya sübut eləyib ki, deyir, ata nəyi? Sübut eləyib də, deyir, ata nəyi? Deyirəm ki, sübut eləyib ki, heç kimi, heç nəyi sübut eləmək lazım deyil. Birinci növbədə insan öz-özünə sübut eləməlidir ki, mən kiməm, nəçiyəm, nə istəyirəm dünyadan. Hətta məndən kitab oxumaq üçün soruşanda nə oxuyum? Həmişə də deyirəm ki, birinci sual ver, niyə oxuyum? Nə üçün oxuyum? Nə üçünü qərarlaşdıra bilsək, onda nəyi özün ondan doğacaq? Nə, niyədən doğacaq? Bu saat yüngül janrda kitab oxuyanlar çoxdur, amma mən çalışıram maksimum, bax görürsünüz, burada da bir dostumun kitabını qoymuşam, Rəşad Vərgüşadlı. Bunun, bu kişinin, bu yazarın dilinə heyran olmuşam. Nə bilim, yazdıqların, məsələn, qəhrəmanlarının içinə girib, məsələn də, üzr istəyirəm, gözəl insandırsa gözəl insanın, əclafdırsa əclafın psixologiyasını elə bütün dərinliklərinə qatına, elə bil ki, yazışı özündə hiss elətdirib, öz içində yaşadıb verir. Misal üçün deyirəm ki, maksimum çalışıram ki, məsələn, bax, Kartasardır. Yəni, məsələn, bizim böyüklərimiz, məsələn, bugünə qədər ən çox sevdiyim Herman Hesse görürsünüz. Bugünə qədər ən çox sevdiyim yazıçılardan biri Herman Hesse-dir. Onluqdadır. Hələ də düşmür. Niyə görə? Çünki insan özünə suallar verir. Və çalışıram, maksimum çalışıram ki, gözəl kitabları təbrik edeyim. Burada ola bilsin ki, deyə bilərsən, sən satıcısan, yox, həm də müəlliməm. Müəllimliyimi yenə də davam elətdirirəm. Bəzən görürsən ki, hətta aşağı səviyyəli kitablar oxuyanlara maksimum çalışıram, biraz çətinləşdirin. Elə bir ədəbiyyat da hesab kimidir, riyaziyyat kimidir. Hesabdan başlayır riyaziyyat, cəbir, ali cəbir, belə-belə pillə-pillə. İnsanların düşüncə tərzində istəyirəm yönləndirim. Bunun mənim elə bir ki, mənəvi haqqım var. Çünki mən də xurafatdan çox uzaq adamam. Hər cür milli, dini, siyasi xurafatdan uzaq bir adamam. Mən elə gəl ki, o yöndə mənim amalım insana xidmət eləməkdir. Ən böyük itaət, hətta Allahın özünə itaətin özündə mən insanı xidmətdə görürəm. Bu yöndən haradasa haqqım görürəm ki, müəlliməm hər halda, istənilən halda müəllimli 8-9 ildə müəllim işləmişəm, ali məktəbdə də, orta məktəbdə də. Müəllimliyimi burada yenə davam elətdirirəm də. Olmalıdır. Mən belə fikirləşirəm ki, uşaqlar da deyirsən, nə oxuyurlarsa, biraz da öz töhfəmi də vermək istəyirəm. Məsələn, yeni adları, məsələn, ədəbiyyatımızda yeni adları, məsələn, çalışıram ki, uşaqlar, oxucuların diqqətindən yan keçməsin. Beləcə də dünya ədəbiyyatında dəbə uyğun, məsələn, verirlər ki, hər bir kəsin oxumalı olduğu 100 kitab. Biraz yersiz də çıxmasın, o siyahını tərtib eləyənlər, hətta 20 nəfər də olsa belə, bilmək olmaz, bəlkə mən onların elə 20-sindən də çox oxumuşam. Məsələn, insan 5 dənə roman oxuyub, 5 dənə romandan birinin xoşu gəlibsə, başlayır onu təbrik eləməyə. Axı, mən onların əksəriyyətini oxumuşam. Sənin o 100 dənənin içində, məsələn, bəzən görürsən ki, mən siyahını tərtib eləsəm, o 5 dənəsi, 10 dənəsi düşə düşməyə. Məsələn, adını eşidirik, məsələn, Tolstoyun Hər və Sülhü. Mən deyirəm, Kreyser sanatasını oxu, Sergi Atanı oxu, nə bilim, şeytanları oxu, nə bilim, onun etiraflarını oxu. Məsələn, misal üçün deyirəm də, və yaxud da ailə səadətini oxu. Dostoyevskini deyirsiniz, hamı başlayır şeytanları deməyə, mən deyirəm, şeytanları oxuyanda darıxdım. Karamazov qardaşlarını oxu, deyim, hə, misal üçün. Hətta və yaxud da o boyda Balzakdan Qulan dərisini hələ, məsələn, hələm adım oxumayıb. Halbuki mən onu 3 dəfə oxumuşam, Qulan dərisini. Və belə incəliklər var. Da xırdalım, John Faust kimi bir yazıçı Azərbaycanda hələ məşhur deyil. 150 ciltlikdə onun adı çıxıb, baxıram ki, cavanlarımız soruşmurlar onu. Halbuki dünya ədəbiyyatında ən gözəl yazarlardan biri Saramago-dur. Da xırdalamayım, bircə-bircə adlarını sadalamayım. Eləcə də Azərbaycan ədəbiyyatında gözəl yazarlarımız var ki,
Qalıb qıraqda özünü təbliğ edənlər öndədir. Seçilmiş əsərləri çıxmaqla deyil. Bəzən görürsən ki, məsələn, elə eşitmisiniz bilə bilən, Zahid Sarı Torpaq. Mənim nəzərimcə dilimizi bilən ən nadir yazıçılarımızdandır. Xan Əmir, eşitmisiniz? Azərbaycan ədəbiyyatının titanları deyib saat. Misal üçün deyirəm, amma onları tanımaq lazımdır. Məsələn, ədəbi müxalifətdə də vacib deyil ki, məsələn, özünü biraz kənara çəkmiş adamlarımız var ki, onları da oxumaq lazımdır. Yəni, hamının, məsələn, baxırıq da, məsələn, deyir, heç kim çörəyi qulağına yemir də. Baxırıq ki, məsələn, kim hansı səmtə aparır, kim bayağı sözlərlə ədəbiyyat yaratmaq istəyir, kim həqiqət ədəbiyyat yaradır. Eşq olsun həqiqət ədəbiyyat yaradanlara və bizi həqiqətə yönəldənlərə.